Qardaş, gəl otur, biraz söhbət eləyək. Taxtaya götür səni, taxta baş. Otur. Hə, nəfərdir belə işlər, danış görək. Hə, otur, nəyəsə yanacaqsan indi, ay yanmış. Ay, yaxşı, isti də. Zor da. Gəl bir dənə sənə şəkil çəkin burada, yaxşı. Nə oldu sənə, yenə oturmuş, orada gişləmədi, ala. Ay, kebab olduyum, kebab. Oldu, kime lazımsan? Unutulmuş bir insansan. Talimdən çıxın, gedəndən bəri. Sildin yaddaşımdan xatirələrin. Öfrettin bu eşki sən diridilin. Unuttun məni. Unuttun bəxt ulduzum söndü dünyam. Qaraldı unuttun. Qəlbimdə susmayan bir səs ucaldı. Unuttun. Unuttun məni. Hə, unutulmuş. Bir dəqiqə də onu götür. Gör nə də maraqlıdır. Bəxt ulduzum söndü dünyam. Qaraldı unuttun. Qəlbimdə susmayan bir səs ucaldı, unuttu. Ağaca bana qəşəng ağacdır. Yadında tut ağacı oxuyurdu, palma ağacının altında. Yadıma çür, akvaparkda. Dərinə gülə didə gedirsin. Tutacım, tutacım. Aman yerim, güman yerim. Atirələr ocağında. Kimdə? Aman yerim, tutacım, tutacım. Qardaşlar. Senin sözü alayım. Ey arzuma neçə çar. Ay, bunda zəqrəska gedib, nə isə elə biləcəksin. Sən köksünə neçə çar, fazla çəkmişəm. Neçə körpə bu dağını mən əzmişəm. Bir gün şirin xatirələr uzanmışam. Ayağı niyə qaldın sən həmişə, ay? Ayaqlarımı niyə belə bir baş parmaqda gəzirsən, başa çıxacaqsın. Qabuqda gəzmirsən, hələ bir baş izləmir boyu. Ay, nə bilə, qaşımı xarab elə, bayqa. Tutamacım.